Bəli, indi isə ötən gün ermənilərin təxribat törətdiyi Xankəndi Xəlfəli Turşusu torpaq yolunda eləcə də kofiallarımızın aksiya keçirdiyi ərazidəki son vəziyyəti öyrənəcəyi Şuşaya ezam olunan əməkdaşımız Fərdi Nisazadə bizimlə canlı bağlantıdadır. Fərdin salam, hazırda bölgədə vəziyyət necədir? Son durum haqqında səndən öyrənək. Salam hörmətli tamaşaçılar. Bəli, bizim işimiz Şuşadan davam edir və hazırda Xankəndi Laçın yolunun Şuşa şəhəri ərazisindən keçən hissəsində elə siz özünüz də canlı bağlantıda görə bilərsiniz ki, bu ərazidə yolun hər hansısa bir bloklanmasından söz gedə bilməz və Rusiya sülh məramlı qüvvələrinə məxsus avtomobil karvanı burada elə bu dəqiqələrdə hərəkət edir. Bildiyimiz kimi dünən səhər saatlarında bura yaxın ərazidə Qaybalı kəndinin ərazisində operatorumuzdan xahiş edim həmin ərazini də sizə göstərsin buradan. O üzbəüz dağların ətəyindən keçən torpaq yolda insident baş verib və erməni silahlı, qeyri-qanuni silahlı birləşmələri Azərbaycan ordusunun hərbiçilərinə qarşı törədib bu təxribatı. Belə ki, əldə olunan operativ məlumata əsasən həmin yoldan silah sursatın daşınmasını həyata keçirmək istəyən qeyri-qanuni silahlı birləşmələri Azərbaycan ordusunun hərbiçiləri saxlamaq istəyib və buna cavab olaraq həmin avtomobildə hərəkət edən silahlılar Azərbaycan hərbiçilərinə atəş açıblar. Nəticədə bildiyimiz kimi iki şəhidimiz var. Erməni mənbələrindən əldə etdiyimiz məlumata görə erməni tərəfi də itkisiz ötüşməyib. Azərbaycan ordusunun bölmələri dərhal hərəkətə keçib və həmin separatçı qüvvələrin nümayəndələrini məhv edib. Bir daha onu qeyd edək ki, sosial şəbəkələrdə, müxtəlif mətbuat vasitələrində Azərbaycanın güya bu ərazini blokladığı haqda məlumatlar yayılır və gördüyümüz kimi Eko aksiyada iştirak edən fəallarımız hal-hazırda da yerlərindədirlər. Azərbaycan bayraqları əllərində vaxtaşırı şüarlarını da, tələblərini də səsləndirirlər. Onlarla üzbəüz duran sülh məramlı kontingentin nümayəndələrinə və aksiyanı dayandırmaq niyyətində deyillər. Bir daha qeyd edək. Azərbaycanın tələbi, yəni eko fəalların tələbi Xankəndi Laçın yolundan düzgün istifadə, yəni qeyri-qanunun yüklərin daşınmasına son qoymaq və Azərbaycan sərvətlərinin daşınmasına son qoymaqdır. Və bu aksiya bir daha göstərdi ki, Qarabağda hələ də qalmaqda olan separatçı qüvvələrin tör töküntüləri bu əraziyə, Azərbaycanın Qarabağ iqtisadi rayonuna silah daşımaq cəhdləri edir və burada qeyri-qanuni fəaliyyət nəticəsində əldə etdikləri sərvətlərin çıxarılmasını, cəhdlərini həyata keçirmək istəyir, amma bu da mümkünsüzdür. Və bu eko aksiyada məhz 85-ci günündə bunu gördük ki, həmin bu fəaliyyəti mümkünsüz etdi. Bu gənclərin fəaliyyəti sayəsində. Bu bizə nədən xəbər verir? Bu bizə xəbər verir ki, artıq bütün bu qeyri-qanuni gəlişmələrə son qoyulmalıdır və burada bir daha bu cür hadisələrin baş verməməsi üçün Azərbaycan tərəfi çox güman ki, Azərbaycan-Ermənistan şərti sərhəddində nəzarət buraxılış məntəqəsi yerləşdirməlidir. Və inanırıq ki, bu da nə vaxtsa baş verəcək və bu qeyri-qanuni fəaliyyətə də istər silah sursatın daşınmasına, istərsə də sərvətlərin talanmasına bununla da son qoyulacaq. Təşəkkür edirik Fərdin. Hörmətli izləyicilər, xatırladaq ki, bizimlə canlı bağlantıda əməkdaşımız Fərdin Nisazadə idi. O bizə Ermənistanın ötən gün təxribat törətdiyi Xankəndi Xəlfəli Turşusu yolundakı vəziyyəti çatdırdı. Elə biz canlı bağlantı vasitəsilə yolda hərəkətdə olan avtomobillərin şahidi olduq.